Ukrayna Silahlı Qüvvələri Xerson vilayətində 20-dən artıq yaşayış məntəqəsini azad edib. Bu barədə məlumatı Xerson administrasiyasının rəhbəri Gennadi Laguta yayıb. Dnepropetrovsk vilayəti tərəfindən 20-dən artıq yaşayış məntəqəsini azad etmişik. Ukrayna ordusu irəliləməkdədir və işğalçılardan daha çox ərazilər təmizlənir. Lakin dinç əhalinin yaradan çoxu regiondan çıxmalı olub deyə administrasiya rəhbəri əlavə edib.